Xaricdə yaşayan ruslara Rusiya pasportlarının verilməsini asanlaşdırmaq lazımdır. Bu rusların yaşadığı ölkələrdə siyasətə təsir etməyə imkan verəcək. Kanal 13 Axaraza istinadla xəbər verir ki, bunu Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Zhirinovski deyib. Biz rus diasporunun təsirini qiymətləndirmirik. Nümunə üçün uzağa getmək lazım deyil. Məsələn, Türkiyə. Orada 120 min rus yaşayır. Əksəriyyəti isə qadınlardır. Onlar orada kifayət qədər nüfuzlu icma formalaşdırıblar. Bu qadınlar daimi olaraq Rusiya ilə əlaqə axtarırlar. Onlar mənə müraciət ediblər deyə o bildirib. Zhirinovski ABŞ-dakı erməni diasporu ilə bağlı xatırlatma da edib. Erməni lobbisi o qədər nüfuzludur ki, bir dəfə praktiki olaraq prezidentliyə namizədlərini irəli sürüblər. Kongresdə erməni kokosu fəaliyyət göstərir. Bu, 100 kongresmenin daxil olduğu alt komitədir. Keçmiş dövlət katibi John Kerry də onun tərkibində idi. Amerika Birləşmiş Ştatlarında ruslar ermənilərdən çoxdur, deyə Zhirinovski qeyd edib.